qədər müzakirə olunursa, o qədər söz göyə qalxır. Mən dünən sözümü demişəm. Çünki bütün içimiz ortaya çıxır, sən heç sözlü deyə bilməmsən. 22 dənə kitabda yazmışsan, sözlü deyə bilməmsən. Mən demişəm. Mən ədəbiyyatda demişəm sözümü. Sən məndən sonra bəlkə... Mən ədəbiyyatda sözümü demişəm əzizim. Ehtiyac yoxdur. İndi siz görməyə bilərsiniz. Mən danqası yazsaydım, ay Əzəxan, onda canım mənim. İnsanlar, biz dalaşmayalım. Bizdə olardı. Mən sizin aramızda lazım deyil o danqadurqlar. xərçəng bürçündəyik, biz dalaşmamalıyıq. Kəfkirin deşiyindən baxanda dünya deşidir. Bunun hansı mənası var canım mənim? Hə, sual verin ki. O nədir? Kəfkirin deşiyidir. Biraz da çox danışır, siz danış səni tanıyım. Danış səni tanısınlar. Mən zaten tanıyan tanıyır. Danış da, xahiş edirəm, danış tanısınlar səni. Danış səni tanıyım. Mən sizə görə deyirəm ki, o boyda imicinizi o kəfkirin deşiyini dedən açılmasını istəyir. Elza, açılması nədir onun? Kəfkirin deşiyi, bir dəqiqə. Açmasını, bax bunlar açırlar. Danışsınlar, tanıyaq onları. Çox gözəldir, cəmat bilir, orada nə demək istəyir. Ona görə də mən bugünkü gündə AYB-nin o boyda gözəlliyi qorusu fəxr edirəm bununla ki, məni ora üzv seçiblər.